Salam hörmətli izləyicilər, yeni bir mənzilimiz satışa çıxıb. Mənzil 50 kvadratdan ibarətdir. Burada geniş bir zal yerləşir. Geniş bir zalı var. Buradan solda mənzildə sanitar qovşağı yerləşir. Kifayət qədər geniş bir sanitar qovşağı var. Buradan mənzilin yataq otağıdır. Yataq otağıdır. Yataq otağından da mətbəxə çıxış var. Qeyd edim ki, bura əslində mənzilin balkonudur. Balkonu iki otağa çeviriblər deyə buranı kuxuna ediblər. Qazı var, mənzil qazıdan təmin olunub. Kombi sistemi çəkilib. Mənzilin baxışı budur. Dedim ki, zala da mətbəxdən çıxışı var belə. Səliqəli, təmiz təmir edib, mənzil 50 kvadratdan ibarətdir. İki otağa səliqəli şəkildə düzəldilib. Mənzilin dəyəri 42 min manat müəyyən olun. Baxın, təzə təmirdir. Bir də göstərirəm sizə.